Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış Azərbaycanlı rəssam Eldar Zeynalov Türkiyədə koronavirustan vəfat edib. Bir az milli azı istinadən xəbər verir ki, o 60 yaşında müalicə aldığı Nazirli Dövlət Xəstəxanasında həyatını itirib. Gitara ifaçısı Rəhman Məmmədov koronavirusa yoluxub. Bir az axşam azı istinadən xəbər verir ki, musiqiçi bu haqda Elgizlə İzlə proqramına zəng edərkən deyib. O bildirib ki, hazırda çətin günləri geridə qoyub, 12 gündür yoluxmuşam. Gəlinim hardansa virusa yoluxdu. Uşaqları götürüb bağıma gətirdim. Onlar da bizi yoluxdurdu. Biz analiz cavabını gözləmədən tədbirini gördük. Qaynanam, yoldaşım və mən müalicəyə başladıq. Ona görə də yüngül keçirdik,